axşamlıq deyir, hörmətli futbol qardaşları, komandalarına yetərim. Qonaqlar, Xəzər Lənkəran klubu. Qapçı Cahangir Həsənzadə. 3. Banderson Skarduelli. 5. William Piego. 6. Rəşad Sadiqov. 7. Sadio Tonkara. 8. Galin İvanov. 11. Rauf Əliyev. 14. Rahit Əmirguliyev. 27. Adrian Skarlataki. 33. Rasim Ramaldanov. 55. Ağabala Ramazanov. Qəbələ komandasının baş məşqçisi Daniel Muntiano. Görüşü idarə edən hakimlər briqadası, referi Ömər Paşayev, köməkçi hakimlər Mehman Mahmudov, Elşən Acalov, dördüncü hakim Ramil Əhmədov. Xəzər Lənkəran komandasının yetkinlərindən növbəti dəyişdirildi.